Sizcə, Əliyev hakimiyyətinin Türkiyə müxalifətinə qarşı düşmən kəsilməsinin səbəbi nədir və burada korrupsiya, yaxud korrupsiya ittihamları, yaxud izləri nə dərəcədə rol oynamış olur? Sevinç Hanım, əvvəla biz onu vurğulayaq ki, Azərbaycan hakimiyyətinin Azərbaycandan kənar hər zaman özünə dayaq axtarması bu natamamlıq kompleksi ilə bağlıdır. Yəni, xalqdan belinin bağlı olmaması ilə, heç zaman demokratik seçkilərdə xalqdan mandat ala bilməməsi ilə, xalqla uzun müddətdir ki, qarşı durma vəziyyətində olması ilə bağlıdır. Yəni, normalda demokratik ölkələrdə hökumətlər, hökumət və dövlət başçıları mandatı kimdən alırlar? Öz xalqlarından alırlar. Əksinə, xarici qüvvələrə qarşı lazım olanda dirənəndə kimə arxayın olurlar? Öz xalqlarına. Amma Azərbaycan hakimiyyətinin rəhbəri hər zaman kənardan bir himayədar axtarır. Hamının yadındadır yəqin ki, vaxtilə İlham Əliyevin Salavyova verdiyi o məşhur müsahibə və Putin məni satmaz deməsi. Normalda heç bir demokratik dövlətin başçısı belə söz deməzdi. Nəyə görə hansısa bir dövlətin başçısı digərini satmalıdır? Və nəyə görə onu himayə etməlidir? Deməli ki, Azərbaycan hakimiyyətində xalqdan mandat olmadığına görə və xalqın dəstəyini ala bilərəm özgüvəni olmadığına görə birincisi bunların həmişə ehtiyacları var ki, hansısa bir xarici qüvvəyə arxalansınlar. Bu uzun zaman dediyim kimi Vladimir Putin olub, amma indi artıq başa düşür hökumət ki, Putin Azərbaycan hakimiyyətinin iradəsindən asılı olmayaraq öz böhranlı dövrünü yaşayır və bu gün heç özünü qoruya bilmir, haqqında beynəlxalq məhkəmələr qərar verir, ən yaxın müttəfiqləri üzünə ağ olur. Ona görə də əlavə bir himayədara ehtiyac var və bu baxımdan Azərbaycan hakimiyyəti Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğanla münasibətləri dövlətlərarası münasibətlərdən şəxsi münasibətlər müstəvisinə keçirib. Yəni, biz sadəcə Azərbaycan və Türkiyə kimi iki dost qardaş dövlətin rəhbərlərinin münasibətini görmürük. Həm də bir-birinə şəxsən bağlanmış adamların münasibətini görürük və bu baxımdan hesab edirəm ki, İlham Əliyev çox ciddi bir səhvəyə yol verir. Çünki xarici siyasət, hətta o dost qardaş ölkə ilə olsa da belə, xarici siyasətin əsasən iki prinsipi olmalıdır. Bu, dəyərlər məsələsidir ki, ümumbəşəri dəyərlər nəzərə alınmalıdır xarici siyasətin həyata keçirilməsində. Bir də dövlət maraqları. Şəxsi münasibətlər dövlət maraqlarının önünə keçəndə, institusional əlaqələrin önünə keçəndə dövlət maraqları bundan zərər görür. Və bu baxımdan bunu açıq demək lazımdır ki, İlham Əliyevin özünün və ətrafının bir mənalı şəkildə Türkiyə seçkilərində tərəf tutmaqları səhvdir. Kənardan özlərinə dəstəkçi axtarmaq motivindən yaranıb və Azərbaycanın dövlət maraqlarına da bir təhdiddir. Çünki bu günləri onların qarşılarına aldıqları, az qala belə deyək, Azərbaycan cəmiyyətinə antimilli kimi təqdim elədikləri, hansı ki Türkiyə toplumunun ən azı yarısının, yarısı ətrafında, yarısından biraz az ya da biraz çox qüvvəsinin dəstəklədiyi müxalifət sabah hökumət olanda nə edəcəklər? Heç şübhəsiz ki, münasibətlərə xələl gəlmiş olacaq. Biz artıq onun bəzi simptomlarını da görürük. Mən indi sual uzanmasın deyə onların üzərində dayanmaq istəmirəm. Sualın cavabı uzanmasın deyə. Amma biz onun artıq əlamətlərini görürük. Qarşı tərəfdə də müəyyən etirazlar yaradır. Yəni bu səhvdir. Bunu vurğulamaq istəyirəm mən. İkincisi bu səhvin motivləri nədir? Birinci motiv dediyim kimi kənardan arxa güvən yeri tapmaq, onun avtoritetinə sığınmaq, onun hər zaman deməli reyting düşəndə gedib reytingli bir siyasətçinin yanında olub oradan reyting toplamaq. Budur. İkinci sizin vurğuladığınız bu korrupsiya ifşalarından qorxudur. Bəli, haqlısınız. CHP-dən olan deputatlar, ayrı-ayrı siyasətçilər korrupsiya məsələsini tez-tez qaldırırlar. Və o korrupsiyaların bir ayağının da Azərbaycana, Azərbaycanın Türkiyədəki biznesinə və ya Türk şirkətlərinin Azərbaycandakı həyata keçirdiyi layihələrə gəlib çıxacağı tamamilə gözlənilmir. Amma mən sizə deyə bilərəm ki, hətta bundan da çox İlham Əliyev hakimiyyətini narahat edən, qorxudan Türkiyənin demokratikləşməklə Azərbaycana bir pozitiv nümunə olmağından qorxurlar. Biz Türkiyənin tam demokratikləşməsinin Azərbaycan
hakimiyyəti acısından, onların baxışından nə demək olduğunu bir təsəvvür edin. Bu demək olacaq ki, Azərbaycanda ən təsirli bugün media hansı mediyadır? Türk mediasıdır. Türkiyə televiziyaları Azərbaycanda ən çox baxılır. Hətta təəssüf ki, Azərbaycan yerli mediası da uduzur Türkiyə kanallarına. İndi bu kanalların Azərbaycanın hazırki mətbuatının bugününə görə bu uduzma başa düşüləndə. Amma mən dövlət maraqları baxımından deyirəm ki, gələcəkdə biz düşünməliyik ki, Azərbaycan efirində Azərbaycanın özünün televiziya kanalları o nəzarət paketinə sahib olmalıdırlar. Tamaşaçı auditoriyasının böyük bir hissəsini yerli mətbuat tutmalıdır. Amma bugün üçün Türkiyə mətbuatının çox böyük ağırlığı var ölkə ictimai fikrində. Və indi məsələn İlham Əliyev ətrafı düşünür ki, Türkiyədə mətbuat tam sərbəstləşsə və Azərbaycan hakimiyyətini məsələn tənqid eləmək istəyində olan çevrələr açıq başlasalar tənqid eləməyə, o zaman hansı vəziyyət yarana bilər? Məsələn, təkcə söhbət korrupsiya ifşasından getmir ki. Mən yaxşı xatırlayıram ki, bu gündə seçkilər zamanı Türkiyə müxalifətinə ən çox dəstəyi verən hansı televiziyadır? Fox televiziyası. Yer gəlmişkən ən baxımlı da kanaldır. Türkiyədə ən tirajlı, reytingli televiziya kanalıdır. Və o kanalın siyasət xəbər təqdim eləyən jurnalisti, aparıcısı Fatih Portakal vaxtilə İlham Əliyevin öz həyat yoldaşını birinci vitse prezident təyin etməsini çox sərt bir dillə tənqid eləmişdi. Və sonra necə etdilərsə, Azərbaycan və Türkiyə hakimiyyətlərinin birgə layihəsi ilə Fatih Portakal əvvəlcə həbs olunma təhlükəsi qarşısında qaldı, sonra da Fox TV-dən yəqin televiziyanı qorumaq üçün, mən dəqiq onu izləmədim hansı motivlə, hər halda o mövqeyini itirdi. İndi Fox TV-də ana xəbər buraxılışlarını başqaları təqdim edirlər. Günü bu günlərdə biz hamımız, deməli, Türkiyənin çox tanınmış jurnalistlərindən Nefşin Bəncü xanımın İlham Əliyevi çox sərt tənqid elədiyini biz gördük. Geri gəlmişəm, bilmirəm, indi sizin kanalı onu təqdim eləyib yoxsa yox. Çox maraqlı olardı izləyicilər üçün, tamaşaçılar üçün Nefşin xanımın açıqlamaları. Bu, sıradan bir jurnalist deyil. Yenə də həmin Fox TV-nin, yəni Türkiyənin bir nömrəli televiziyasının ana xəbər, əsas analitik proqramı var, orta səhifə. Hər 5-ci günlər, deməli, orta səhifə analitik proqramı gedir, 2 saada yaxın və həmin o analitik proqramda 5 nəfər təqdimatçıdan biri Nefşin xanımdır. Belə bir populyar jurnalist İlham Əliyevin seçki kampaniyası dövründə Erdoğana verdiyi dəstəyə çox sərt münasibət bildirdi. İlham Əliyevi faktiki diktator adlandırdı, kiçik Putin adlandırdı, Azərbaycandakı müxalifətin böyük baskı altında olmağını vurğuladı, Azərbaycanda represiv bir hakimiyyət olduğunu vurğuladı. İndi siz məsələn təsəvvür edin, Türkiyənin mətbuatı tam azad olsa, Türkiyə mətbuatında müəyyən axı buxovlar var, biz bunu bilirik. İndi Türkiyə mətbuatı tam azad olsa, Fatih Portakal kimi, Nefşin xanım kimi adamların onları tutub saxlayan olmasa, belə deyək, ağızlarına qıfıl vuran olmasa, bu adamlar dost-qardaş Azərbaycandakı repressiv rejimdən açıq danışmağa başlasalar və o cümlədən Azərbaycanlıların bir çoxunun nümunə kimi baxdığı Türkiyədə demokratiya gətirib, belə deyək, o seçki qutularında hakimiyyət dəyişikliyinə gətirib çıxararsa və həmin o azad mətbuatla birlikdə korrupsiya araşdırmaları hamısı bir yerdə Azərbaycan hökuməti üçün hansı sürprizlərə gətirib çıxarda bilər? Baxın, hakimiyyətin qorxusu bundan ibarətdir. Amma mən onların qorxularını başa düşürəm, amma buna heç cür haqq qazandırmaq olmaz onların elədiyinə. Xüsusilə də İlham Əliyevin bu media komandası deyək, uzun zaman bizə qarşı, ölkənin müxalifətinə qarşı, o çirkab axıdan, böhtanı şəri tirajlayan, o mətbuat ordusu deyək, muzlu yazarları deyək, onların Türkiyə müxalifətinə qarşı, onun rəhbəri Kamal Qılıcdaroğlu'ya qarşı elədikləri heç bir ölçüyə sığmır. Bu, Azərbaycanın bir mənalı şəkildə dövlət maraqlarına zərbədir. Bunu mən süz olaraq altını cızmaq istəyirəm. Çünki bu gedişlə onlar elə bir xətt götürüblər ki, Türk xalqının böyük bir hissəsinin rəğbətini qazanmış siyasətçiləri anti-Türk, anti-milli kimi təqdim eləməkdən utanmırlar.
Varda belə hədd yoxdur axı. Və bu gələcəkdə Azərbaycan Türkiyə münasibətlərinə xələl gətirə bilər. Yəni bizim çox ciddi problemlərimiz var. Hələ Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalanmayıb. Biraz əvvəl danışdıq ki, Ermənistan da hesab edir ki, zaman onsuz da bizim əleyhimizə işləyəcək, onların xeyrini işləyəcək. Rusiyanın çöküşü də ən azı Azərbaycandakı indiki hakimiyyətin mövqelərini daha da zəiflədəcək. Və belə bir vəziyyətdə Azərbaycanla Türkiyə arasındakı münasibətlərə xələl gətirilməsi səhvdir. Azərbaycan hakimiyyətinin bir mənalı şəkildə seçim eləməsi, bir mənalı şəkildə Azərbaycanın bütün dövlət belə deyək, resurslarının bir komandanın lehinə işləməsi səhv bir siyasətdir. Əslində necə olmalıdır? Mən bu barədə danışmışam, amma bunu bir daha təkrarlamaqda fayda görürəm. Azərbaycan-Türkiyə münasibətləri gerçəkdən də iki qardaş ölkənin münasibəti kimi olmalıdır. Yəni, Türkiyədə kimin hökumət olmağından, Azərbaycanda kimin hökumət olmağından asılı olmayaraq, hökumət dövlət başçıları şəxsən dost olmasalar da, bir-birinin dəyərlərini bölüşməsələr də, dövlət maraqlarından söhbət gedəndə Azərbaycan və Türkiyə rəhbərləri qardaş dövlətin maraqlarını qorumağı bacarmalıdır. Yəni, burada biz dəqiq bir iş görməliyik. Mən bunu neçə illərdir ki, deyirəm ki, Azərbaycan-Türkiyə münasibətləri iki insanın arasında dostluğun çox-çox fövqündə olmalıdır. İki insanın arasındakı münasibətlərin çox-çox üstündə olmalıdır. Çünki biz tarixdən mən çoxlu örnəklər vermişəm. Burada biz Cumhuriyyət quranda Osmanlının göndərdiyi ordu Bakını bizim üçün azad eləyib. Osmanlı, monarxiya. Biz isə burada cumhuriyyət qurmuşuq. Monarxiyanın tam əleyhdarı olan bir ideoloji sistem. Yaxud məsələn, bu gün də mən hörmətlə anıram ki, 2001-ci ildə Əcəvitin hökuməti tərəddüd etmədən Azərbaycanın Xəzər dənizindəki neft platformalarını təhdid edən İrana belə deyə jest çəkməkdən ötürü başının üzərinə F-16-ları göndərdi. İndi yox. 22 il bundan qabaq Əcəvit hökuməti bunu edib. Və mən bu gün də heç Əcəvit nəinki başnazır deyil, dünyada da deyil, rəhmətlə anıram və onun xidmətini qeyd edirəm. Eləcə də, məsələn, mənim Türkiyə hökumətinin bəzi müxalifət olaraq bəzi hərəkətlərinə tənqidlərim var. Ötən proqramların birində də danışmışdım. Demək olar ki, müxalifətlə münasibətləri əvvəlki hökumətlərdən fərqli olaraq AKP hökuməti protokoldan çıxarıb. Narazılığımız var, amma Türkiyənin hazırki prezidentinin 2-ci Qarabağ savaşı zamanı Azərbaycana verdiyi dəstək qəbul olunmalıdır. O daxillərində onların nə baş verir, vermir, Ərdoğan prezident qalacaq, qalmayacaq, ondan asılı olmayaraq. Həqiqətlər etiraf olunmalıdır. Bəli, 2-ci Qarabağ savaşı zamanı Türkiyə prezidentinin motivindən asılı olmayaraq Azərbaycanın ərazi bütövlüyünə, Qarabağ savaşında bizim haqlı davamıza verdiyi dəstək təqdir olunacaq. O prezident olmasa da. Amma eyni zamanda sən bunun haqqını verirsən deyə Türkiyə üçün çox gözəl şeylər düşünən, vəd eləyən və Türk xalqının daha da inkişafı üçün çalışan başqa bir siyasətçini niyə hədəf seçirsən? Mənim heç bir şübhəm yoxdur ki, Kemal Kılıçdaroğlunun hakimiyyətə gələcəyi təqdirdə də biz Türkiyə ilə qardaşlıq münasibətlərimizi qoruyub saxlaya biləcəyik. Əlbəttə ki, xüsusən indi mən bilirəm, sosial şəbəkələrdə geniş hal-hazırda müzakirə olunur. Kemal Kılıçdaroğlu tərəfindən təqdim olunmuş tarixi İpək yolunun bərpa olunması ilə bağlı bir layihə var. Azərbaycanda xeyli tənqid olunur. Həmin İpək yolu, tarixi İpək yolu da bizdən yan keçib, İran ərazisindən keçib. Amma indi biz tarix bərpa eləmirik ki, söhbət burada böyük Çin bazarı ilə Avropa bazarını bir araya gətirməkdən gedir. Və bu məsələdə Azərbaycanın artıq müəyyən üstünlükləri var. Artıq Azərbaycanın müəyyən üstünlükləri var. Əlavə yolları heç kim qadağan eləyə bilməz. Zəngəzurdan da tutaq ki, həmin o yol açılsa yaxşı olar. Başqa yerlərdən də yollardan söhbət gedə bilər. Amma əsas bir yol artıq var. Bakı-Kars dəmir yolu artıq işləyir. Xəzərin üzərindən bizim Orta Asiya ilə Orta Dəhlizimiz artıq işləyir. Bu gün işlənəcək. İndi biz sadəcə ora böyük sərmayələr qoymalıyıq ki, bu yol rəqabətə qabiliyyətli olsun. Və mən əminəm ki, açığı o təqdim olunmuş layihə daha çox bir tərəfdən ölkənin daxilində o Türk yolu, Türk birliyi mesajı idi ki, ülkçülərin səsi alınsın. O biri tərəfdən bir balaca Azərbaycan hakimiyyətində jest də var idi ki, sizin tərəfinizdən o neqativ münasibət qarşılığı da yarada bilər. Jesti də vardı. Amma o, onsuz da real layihə deyil. O, bugünün sabahın layihəsi deyil. Birincisi ona görə ki, orada şərt var ki, bu layihənin gerçəkləşməsi üçün
Çin Uyğurlara olan represiyasını dayandırmalıdır. Biz bilirik ki, bu yaxın zamanların, yaxın illərin işi deyil. İkinci şərt var orada, elan olunmasa da İran üzərindən indi hansı beynəlxalq təşkilat dəstəkləyəcək o marşrutları? İran ağır sanksiyalar qarşısındadır. Nə zamansa, hətta hökumət dəyişərsə belə, o bir müəyyən müddət aparacaq, o zaman elə Azərbaycanda da dəyişiklik olacaq. Nə demək, əgər Əliyevlər əbədi olacaqlar, olmayacaqlar. Əmin olun ki, olmayacaqlar. Heç kim əbədi olmadığı kimi Əliyevlər də əbədi olmayacaqlar. Və o zaman Azərbaycan hakimiyyəti Türkiyə ilə ciddi şəkildə danışıb, mənə inanıram ki, inandıracaq, hətta orada hökumət dəyişikliyi olsa belə, nəzəri söhbət elədiyimiz, hətta orada hökumət dəyişikliyi olsa belə, mən inanıram ki, biz onları inandırarıq ki, Bakı-Kars yolu elə ən sərfəlisidir. Və biz böyük sərmayə qoyub, çox sürətli şəkildə Xəzəri keçmək üçün çox saylı bərələr, deməli, müvafiq demək, tankerlər düzəldərik ki, ortada maniyyə Xəzərdir, Xəzərin keçilməsi nisbətən az vaxt aparsın, az xərc aparsın və biz burada tranzitdə biraz qabağa düşək. Amma bunu belə ölümdürün məsələsinə də çevirmək lazım deyil. Bu təsvir olunduğu qədər böyük pullardan söhbət getmir. Əslində bu tranzitin belə deyək, qazancını biraz şişirdiblər. Azərbaycan hökumət də bunu şişirdib, biz də bunu hesablamadan düşmüşük bunun təsiri altına. Demək istəyirəm ki, bu günlərə Azərbaycanda xalqı Türkiyənin müxalifətinə qarşı səfərbər eləməkdən ötürü marığa durmuş, növbədə sıxlıq yaradan hökumətin o muzdulu yazarları hər fürsətdən, hər bəhanədən istifadə eləməsinlər. Türkiyə daxilindəki siyasətə müdaxilə etməsinlər. Çünki bu Azərbaycanın milli maraqlarına ziddir. Zarafat zarafat siz Türkiyəni və ya onun gələcək hakimiyyətini küstürə də bilərsiniz Azərbaycana. Lazımdır mı bu bizə? İlk növbədə bizə lazım deyil. Ona görə də məsuliyyətli olmaq lazımdır və nəhayət məsuliyyətli siyasət həyata keçirməyi öyrənmək lazımdır.